Masallıda Taekwondo idman növü hazırda öz inkişaf mərhələsini yaşayır. Rayonda fəaliyyət göstərən Taekwondo mərkəzində Koreya döyüş sənəti ilə ümumilikdə 80-ə yaxın idmançı məşğul olur. Masallı Taekwondo mərkəzi 2013-cü ildən fəaliyyət göstərir. Hazırda mərkəzdə ibtidai hazırlıq qrupu ilə yanaşı yeniyetmə və gənclər də təlim keçir. 1-3-5 bu uşaqlarda 2-4-6 böyük qrupamız, yeniyetmə qruplarımız var. Gördüyünüz bu qrupda haradasa 50-yə yaxın uşaq məşq eləyir. Yeniyetmə və gənclərimizdə də haradasa 30-a yaxın uşağımız var. Ümumilikdə 80-ə yaxın idmançı məşq eləyir burada. Yarış ərəfəsi olduğundan idmançılar gün ərzində 2 dəfə olmaqla gərgin hazırlıq prosesi keçir. Məqsəd isə Tovuz rayonunda təşkil ediləcək yeniyetmələrin 10-cu Respublika oyunlarında uğurlu iştirak etməkdir. Yarışda Masallıdan 3 idmançı qüvvəsini sınayacaq. Bu idmançılar 41 kiloqramda Balaş Hüseynov, 49 kiloqramda Qalib Nağızadə və 57 kiloqramda Mirkərim Kərimlidir. Bizim hər çəkdə öz daxilimizdə hələ məsələn 41 kiloda 3 dənə 4 dənə uşaq varsa biz burada pirkitqə eləyirik. Birinci yerə çıxanı biz aparırıq. Cənub zonasının seçmələrində yer tutublarsa mənə elə gəlir ki Tovuzda keçən yeniyetmələrin 10-cu Respublika oyunlarında da finala qədər gəlib çıxa bilərlər. Beynəlxalq yarışlara gəldikdə isə taekwondoçular sonuncu dəfə Gürcüstanda keçirilən Qafqaz Kuboku turnirində iştirak ediblər. Burada 9 idmançı ilə təmsil olunan cənublular 5 qızıl, 1 gümüş və 1 bürünc medal qazanmaqla komanda hesabında birinci yerə sahib çıxıb. Masallı Taekwondo mərkəzinin idmançılarından yolu dünya və Avropa çempionatlarından keçənlər də var. İndoneziyada keçirilən İslam Həmrəmli oyunlarının üçüncüsü Tahilə Türkanə bizim zaldandır. 2015-ci ilin Respublika çempionu 45 kiloda Məhrəm Samir Koreyada keçən dünya çempionatında 5-ci olmuşdur. Fransada Strasbourg şəhərində keçilən Avropa çempionatında polifinal kimi gəlsə də yer tutanməmişdir. İndi mərkəzin gənclərdən və böyüklərdən ibarət komandası Respublika çempionatına hazırlaşır. Elnur Ələkbərov, İmran İqbaloğlu, Masallı.